Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rusiyanın paytaxtı Moskvanın rəhbərliyi əmək miqrantları üçün icazələrin alınmasını sadələşdirəcək, çünki onların Rusiyaya girişindəki mövcud məhdudiyyətlər həddən artıqdır və paytaxtı kəskin işçi çatışmazlığı var. Oxu24.com Oxu.az istinadən bildirir ki, bunu Moskva merinin muavini Vladimir Yefimov deyib. Hesab edirik ki, əmək miqrantlarının ölkəyə girişinə qoyulan hələ qüvvədə olan məhdudiyyətlər mövcud vəziyyətdə həddindən artıqdır. Bütün bunlar əmək macirlərinin əmək dəyərinin bugün 30% artmasına səbəb olub və işçi qüvvəsi çatışmazlığı davam edir. Ümid edirik ki, bu mexanizmlər də yaxın gələcəkdə sadələşdiriləcək deyə o bildirib.